Fransada koronavirus pandemiyasının pik dövrü başlayıb. Qalanyuskom saytı xəbər verir ki, bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb. Bildirilib ki, COVID-19 qurbanlarının sayı 3000-i keçib. 418 ölüm faktı son 24 saat ərzində qeyd alınıb. Fransada koronavirus diaqnozu ilə xəstəxanalara 21000-ə yaxın insan yerləşdirilib, onlardan 5000-i reanimasiyadadır. Qeyd edək ki, ümumilikdə ölkə üzrə koronavirusa yoluxanların sayı 45000-ə yaxınlaşır.